Mən qəhrəman Surxayın qızıyam. Həmişə dik dururam. Atamla həmişə fəxr eləyirəm. 5 yaşlı Ayşənin atası vətən torpaqlarının azadlığı uğrunda qəhrəmanca şəhadətə ucalan xüsusi təyinatlı qüvvələrin baş savuşu Surxay Mehdiyevdir. Əslən Ağdam rayonunun Xıdırlı kəndindən olan Surxay hələ 8 yaşında olarkən mənfur ermənilər onların kəndini işğal edib. Elə o vaxtdan erməni işğalçılarına böyük nifrət bəsləyən kiçik Surxayın bir məqsədi olub, doğulduğu kəndi və digər ərazilərimizi mənfur düşməndən azad etmək. Məktəbə getmək vaxtında biz oradan çıxmışıq. Ona görə də Surxay, necə deyim, biraz ermənilərə qarşı onun qəlbində çox nifrət hissi olub. Həmişə hərbiyə də onun meyli ilə oradan yaranıb ki, o məcburi köçkün ailəsində böyüyüb. Biz obştel şəraitində yaşamışıq, kirayələrdə yaşamışıq. Son vaxtlar özümüz ev tikib təzə evə köçmüşdük. Ona görə də Surxay çox belə ermənilərə qarşı çox həssas idi, çox onları nətər deyim, nifrət eləyirdi onlara. Hərbi xidmətdən sonra Surxay orduda qalmaq qərarına gəlib. Müddətdən artıq hərbi qulluqçu kimi daxili qoşunların xüsusi təyinatlı dəstəsində xidmətə başlayan Surxay Mehdiyev tezliklə komandanlığın böyük rəğbətini qazanıb. 11 il xüsusi təyinatlı dəstədə xidmət edən və baş çavuş rütbəsinə yüksələn qəhrəman hər zaman döyüş əmrinin verilməsi anını böyük səbirsizliklə gözləyib. 27 sentyabrda onun illərdir gözlədiyi məqam yetişir. Böyük həvəslə döyüşə atılan baş çavuş Murovdağ zirvəsi, Cəbrayıl, Füzuli, Qubadlı rayonlarının və Hadrut qəsəbəsinin düşmən tapdağından azad edilməsində fəal iştirak edib. Bu döyüşlər zamanı bir dəfə ağır yaralansa da, yarası sağalmadan yenidən israrla döyüşə qatılıb. Xocavənd istiqamətində gedən qızğın döyüşdə isə Surxay Mehdiyev şəhidlik zirvəsinə yüksəlib. Komandir söhbət eləyib ki, 21 gün döyüşdə olublar, bir dənə itki verməyiblər o ölən günətən. Bütün daxili qoşun elə itki verməyiblər, həm də bütün tapşırıqları lağınca yerinə yetiriblər. Yoldaşları gələnlər, yaralananlar söhbət edib ki, gözümüzün qabağında neçə dənə erməni məhv edib Surxay. Yəni, öz gördüklərinin şahidini deyiblər özləri. Qəhrəmanlığı olub, komandirin deməyinə görə yaralanıb, hətta geri çəkilməyib. Yaralı-yaralı irəli gedirlər, döyüşüb, axıradan döyüşüb. Axırıncı Xocavənd rayonu uğrunda gedən döyüşdə şəhid olub. O vaxtdan bir neçə rayonların azad olmasında iştirak edib. Torpaqlarımızı düşməndən azad edən, bununla da qisasını alaraq şəhidlik zirvəsini fəth edən Surxay Mehdiyev indi hamımızın fəxrinə çevrilib. Quran-ı Kərimdə də deyildiyi kimi, şəhidlik peyğəmbərlikdən sonra ən böyük məqamdır. Əlbəttə biz bir gün bu dünyadan köçəcəyik, kimisi avariya ilə, kimisi koronavirusdan, kimisi başqa bir səbəbdən. Amma şəhid kimi getməyi bizim üçün fəxrdir ki, həm də yani, o şəhidlik də boşuna olmadı. Yəni, bu dəfə müharibə oldu, düzdür, şəhidlər verdik, çox şəhidlər oldu. Amma şadıq ki, torpaqlar azad olundu. Qurur duyuruq, əlbəttə, onunla bütün şəhidlərimizdən, həmçinin bütün qazilərimizdən, bütün döyüşən hər kəsdən. Surxaydan bizə 2 övladı, 5 yaşlı qızı Ayşə və 1 yaşlı oğlu Zülfü yadigar qalıb, onun bu həyatdakı arzularını gerçəkləşdirmək üçün. Qeyd edək ki, döyüşlərdə göstərdiyi şücaətinə görə Mehdiyev Surxay Zülfü oğlu ölümündən sonra vətən uğrunda medalı ilə təltif edilib.